Almanya'da müharibə əleyhinə kütləvi etiraz aksiyaları keçirilir. Hökumətin hərbi və diplomatik siyasətinə etiraz edən nümayişçilər Almanya'nın Rusiya-Ukrayna münaqişəsinə cəlb olunmasına qarşı çıxırlar. Onların fikrincə, hökumətin bu siyasəti ölkə iqtisadiyyatını zəiflədir və inflyasiyanı gücləndirir. Qeyd edək ki, Almanya Ukraynaya silah təchizatının həcminə görə ABŞ-dən sonra ikinci yeri tutur. 2026-cı ilədək ölkə ərazisində ABŞ-nin uzaq mənzilli raketlərinin yerləşdirilməsi planı da almanlar arasında təşviş doğurur. Onların fikrincə, bu planlar Rusiya ilə münaqişəni daha da dəhşətləndirir və Almaniyanı Rusiyanın hava hücumlarının hədəfinə çevirir.